Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursumuza hamınız xoş gəldiniz. Bugün nəzərdən keçirəcəyimiz mövzu kimyəvi reaksiyaların istidi effektidir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. İlk öncə gəlin eksotermik və endotermik reaksiyaların nə olduğunu aydınlaşdıraq. Ekso, xaricə, endo daxilə deməkdir. Mahiyyət etibarilə əgər reaksiya baş verən sistem ətraf mühitdən enerji udursa, bu reaksiyalar endotermik reaksiyalardır. Yox, əgər reaksiya baş verən zaman sistem özü ətraf mühitə enerji verirsə, bu reaksiyalar eksotermik reaksiyalardır. Birinci şəkildə gördüyünüz reaksiyada istiliyi göstərən oxlar sistemin daxilinə doğru yönəlir. Deməli, bu reaksiya endotermik reaksiyadır. Sistem enerjinin udulması ilə gedir. Proses enerjinin udulması ilə gedir. Sistem enerjinin udduğu üçün, reaksiyanın davamlılığı üçün siz sistemə mütəmadi olaraq enerji verməlisiniz. Eksotermik reaksiyanı göstərən sxemdə isə oxlar sistemdən ətraf mühitə doğru yönəlmişdir və siz bu reaksiyanın yalnız başlaması üçün enerji verirsiniz. Reaksiya öz enerjisini özü təmin eləyir. Bu reaksiya isə eksotermik reaksiyadır. Bunun niyə belə olduğunu aydınlaşdırmaq üçün gəlin endotermik və eksotermik reaksiyaları təsvir edən enerji qrafiklərinin üzərində bunu aydınlaşdıraq. Baxın, burada ilkin hal buradır. Mən qələmi götürmək istəyərdim. Burada bir şeylər çəkmək istəyirəm. Bu sistemin ilkin halı olsun enerji qiyməti Y1. Bu sistemin son halı olsun enerji qiyməti Y2. Sistemin ilkin halından son halına getmək üçün siz sistemə enerji verməlisiniz. Və sizin sistemə verəcəyiniz enerji sizin itkinizdir. Ona görə də onu işarə edirsiniz minus Q ilə. Yəni siz bu qədər enerji itirirsiniz ki, həmin enerji sərf olunsun sistemi Y1 halından Y2 halına gətirmək üçün. Ona görə də həmin reaksiyalar endotermik, baxın burada da yazılıb, endotermik reaksiyalardır. Siz sistemə enerji verirsiniz ki, o bir enerji səviyyəsindən digər enerji səviyyəsinə qalxsın. Endotermik reaksiyalarda isə sistemin Y1 enerji səviyyəsi buradadır, yuxarıda, fikir verin. Sistemin Y2 enerji səviyyəsi isə burada, təxminən buralarda bir yerdə. Bu isə Y2 enerji səviyyəsidir. Siz sistemi Y1 enerji səviyyəsindən Y2 enerji səviyyəsinə gətirdiyiniz zaman sistem sizə enerji verir və burada sizin enerjiniz qazancı olur. Yəni plus Q. Həmin bu plus Q hardan alınır? Bu enerji dəyişməsindən. Qısası, burada eksotermik reaksiya ona görə baş vermiş olur ki, siz sistemdən müəyyən qədər enerji qazanırsınız və sizin qazancınız plus Q ilə göstərilmiş olur. Bir də çox verilən suallardan biri burada bu pik məsələsidir. Bu pik nədir? Niyə qoyulur bu pik? Bu pikə deyirlər aktivləşmə enerjisi. Baxın, siz normalda qazı açırsınız, qaz hava ilə qarışsa da yanmır. Niyə yanmır? Çünki siz təbii qaz molekullarının enerji səviyyəsi buradadır. Yanandan sonra onların enerji səviyyəsi düşəcək bura. Siz bu qazancı əldə etmək üçün həmin o piki aşmalısınız. Nədə o pik? Ona deyirlər enerji bariyeri. Həmin bariyerin qiyməti tez alışan maddələrdə çox hündür olmur. Bax, bu hündürlükdən danışıram mən. Tez alışan maddələrdə bu elə də hündür olmur. Lakin çətin gedən reaksiyalarda bu pikin hündürlüyü yetərincə yüksək ola bilər. Deməli, sizin təbii qazdan havanın qarışmasında üçüncü bir amil istiliyi amilidir. O istiliyi amili onu görə lazımdır ki, sistem həmin o aktivləşmə enerjisini əldə etsin, sonra sizə lazım olan o Q enerjisini sizə qaytarsın. Bunu da bu şəkildə aydınlaşdırdıq. Növbəti slaydımızda termokimyəvi və termodinamik tənliklər. Gəlin öncə aydınlaşdıraq görək ki, bu tənlik necə bir tənlikdir? Bu tənliyi termokimyəvi tənliyi eləyən səbəb ondan ibarətdir ki, reaksiyanın istiliyi effekti reaksiyanın sonunda göstərilib. Bura fikir veririkmi? Reaksiyanın sonunda reaksiyanın istiliyi effekti var. Və həmin reaksiyanın sonundakı istiliyi effektini Q şəkilində də təsvir eləmək olur. Baxın, bu şəkildə. Görürsünüz mü? Biz deməli tərif verərkən deyirik ki, reaksiyanın istiliyi effektinin reaksiya tənliyi içərisində Q-nun qiyməti olaraq kilojolla təsvir olunduğu tənliklər termokimyəvi tənliklərdir. Bir başqa halda isə bizdə ola bilər ki, istiliyi effekti reaksiyanın içərisində verilməsin.
reaksiyadan kənarda delta H şəklində. Fikir verirsiniz mi? Göstərilsin. Bu cür reaksiyalara isə deyirik termodinamik tənliklər. Bir də qeyd olunmalıdır ki, istər termokimyəvi, istər termodinamik tənlikləri tərtib edərkən reagentlərin və məhsulların aqregat hallarını mütləq göstərməlisiniz. Misal üçün, mən burada göstərməmişəm, amma siz N2 yazandan sonra ayağında, yəni ayaq deyəndə aşağı indeksinin aşağı indeksində, çünki yetərincə aşağı indeksi var bunun, burada bir G hərfi göstərirsiniz ki, yəni bu qazdır, burada yenə G, burada yenə G, bu şəkildə bunların aqregat hallarını göstərirsiniz. Niyə göstərirsiniz? Çünki bu qiymətlər aqregat halından sonra olaraq dəyişə bilir. Yəni bir maddənin qaz halında alınması zamanı başqa bir enerji sərfiyyatı baş verirsə, həmin maddənin maya halında alınması zamanı enerji sərfiyyatı tamam başqa ola bilir. Kimyəvi reaksiyanın istilik effektindən danışaq. İstilik effekti nədir? Reaksiya nəticəsində ayrılan və udulan istiliyin miqdarına reaksiyanın istilik effekti deyilir. Biz bu istilik effektini burada bu şəkildə göstərmişik. Nə dedi? Dedi ki, fikir verin bura, ayrılan, buna fikir verək və udulan. Yəni, ayrıla da bilər, udula da bilər. Problem yoxdur. Bura fikir verək, Q hərfi ilə işarə eləyəcək. Burada fikir verirsiniz mi? Bak, tənliyin sonunda nə ilə işarə olunub? Q hərfi ilə hər iki tənlikdə işarə olunub. Fikir verdik. Kilojoul ilə ölçülür. Məndə rəqəm olmadığı üçün kilojoul da yoxdur təbii ki. Eksotermik reaksiyalar üçün müsbət Q. Aha, deməli bu reaksiyamız eksotermik reaksiyaymış. Müsbət Q olduğu üçün. Endotermik reaksiyalar üçün isə mənfi Q. Aha, bu reaksiyada deməli nəymiş? Endotermik reaksiyaymış. Çünki Q-nün qiyməti nə olur? Mənfi olur. Bu şəkildə. İstilik effekti ümumiyyətlə reaksiya tənliyinin sonunda, yəni sizin bu tənlik baş verəndən sonra itirdiyiniz və ya qazancığınız enerjinin ümumi miqdarını göstərən bir kəmiyyət kimi başa düşülə bilər. Növbəti bizdə Hess qanunudur. Hess qanunu nədir? Hess qanunu başa düşmək üçün belə bir sxemdən istifadə edəcəm. Təsəvvür edin ki, siz A maddəsindən D maddəsini almaq istəyirsiniz. Sizin iki yolunuz var. Birbaşa proses apara bilərsiniz. A'dan birbaşa D ala bilərsiniz. Veya dolayı bir yol izləyə bilərsiniz. A'dan əvvəlcə B alarsınız. B'dən C alarsınız. C'dən təzdən qayıdıb nəyə alarsınız? D'ni ala bilərsiniz. Hess qanunu deyir ki, sizin deyir, bura sərf etdiyiniz delta H enerjisi, bura fikir verin, bu enerjinin qiyməti deyir, baxın bura, aralıq mərhələlərin bütün enerjilərinin qiymətlərinin cəminə bərabərdir. Yəni delta H1, delta H2, delta H3-ün cəmi sizə elə qayıdıb nəyi verir? Delta H-ı verir. Hess qanununu başqa şəkildə belə də təsvir eləmək olar. Baxın, burada birbaşa mərhələ budur. Dolay mərhələlər isə 2 dənədir. Yəni A-dan B almaq mümkündür. Bu birbaşa mərhələdir. A-dan C alıb C-dən B almaq mümkündür. Bu birinci dolay yoldur. İkincidə isə nə var? A-dan D alıb, D-dən Y alıb, Y-dən də B almaq mümkündür. Burada da yenə yuxarıdakı qaydaya uyğun olaraq birbaşa reaksiyanın belə deyək, entalpiya dəyişməsi aralıq yollarının entalpiya dəyişmələrinin cəminə hər zaman bərabər olacaq. Növbəti şəkil deyəndə növbəti bizdə burada tərifimiz var. Bu nəzərdən keçirək. Deməli, Hess qanununa gözəl bir tərif verilir. Bu tərifi indi oxuyub aydınlaşdıraq, çünki bir qədər qəliz gələ bilir sizə. Reaksiyanın istilik effektinin qiyməti, reaksiyanın istilik effektinin qiyməti, fikir verirsinizmi? Reaksiyada iştirak edən maddələrin aqregat halından asılı olmur. Aqregat halından asılı olmur. Başlanğıc maddələrin son məhsula çevrilmə biz tamam səhv oxuduq. Reaksiyanın istilik effektinin qiyməti reaksiyada iştirak edən maddələrin aqregat halından asılı olub, olmur yox, olub, başlanğıc maddələrin son məhsula çevrilmə yolundan asılı deyil. Nə demək istədik? Aqregat halından asılıdır. Çünki biz az öncə mən slaytda qeyd elədim ki, siz qaz halında maddələrlə aparanda başqa nəticə ala bilərsiniz. Deməli, mayələrlə aparanda başqa nəticə ala bilərsiniz. Yəni bu aqregat halı sizin enerjinizin qiymətinə təsir edəcək. Amma hansı yolla aparmağınızın bir əhəmiyyəti yoxdur. Yəni, tutaq ki, burada sizin alacağınız enerji ilə bir tutaq ki, A-dırsa, həmin A-nı siz A-nı birbaşa B-yə çevirəndə də ala bilirsiniz. Dolayı mərhələlərdə həmin A-nı iki yerə bölüb, böldüyünüz A-ları toplayada bilirsiniz. Və ya A-ları həmin A-nın qiymətini 1, 2, 3 yerə bölüb, yenə də həmin qiymətləri toplaya bilirsiniz. Burada əsas ilkin maddə və son məhsuldur. Yəni, Hess qanununun da əsas mahiyyəti bundan ibarətdir. Hess qanunundan çox maraqlı nəticələr çıxır. Hess qanunundan çıxan nəticələri belə bir reaksiya üzərində göstərək. A ilə B burada reagentlərdir. Bax, buna fikir verək. C ilə D isə bizdə burada nələrdir?
məhsullardır. İndi gəlin görək nə var burada. Burada belə bir sxem görürsünüz. Burada delta H reaksiyanın istiliyə effektidir. Delta H'ı tapmaq üçün, yəni bu reaksiyanın istiliyə effektini tapmaq üçün fikir verin. Məhsulların əmələ gəlmə istiliklərinin cəmindən Məhsulların əmələ gəlmə istiliklərinin cəmi nə deməkdir? Məhsul burada nədir? S ilə D-dir. S ilə D-nin hər birinin əmələ gəlmə istiliyini cədvəldən götürürsünüz. Onun üçün xüsusi cədvəllər olur. Həmin istiliklərin miqdarını topluyorsunuz. Bu olur onların əmələ gəlmə istiliklərinin cəmi. Və bu da reagentlərin əmələ gəlmə istiliklərinin cəmidir. Bu isə nə deməkdir? A ilə B-nin hər birinin əmələ gəlmə istiliyinin qiymətini topluyorsunuz bir yerdə. Sonra birinci cəmdən ikinci cəmi çıxırsınız. Və nəticədə nə alınır? Reaksiyanın istiliyə effekti alınır. Əgər sorry, texniki problem. Əslində mən burada yayımı dayandırıb bir də çəkmək lazım idi, amma artıq məncə o qədər çox pozulmadı dərsimiz. Davam edək. Deməli, burada Hess qanunundan çıxan nəticənin bir başqa forması var. Burada biz nəyi görürük? Gördüyümüz odur ki, reaksiyanın istilik effekti yenə də tapılır, amma bu zaman reagentlərin yanma istiliklərinin cəmi ilə məhsulların yanma istiliklərinin cəmi bir-birindən çıxılır. Yuxarıda nə idi? Yuxarıda birinci məhsulların əmələ gəlmə istiliyiydi. İki fərq var. Baxın, birinci yerlər dəyişikdir. Fikir verirsiniz. Deməli, normal reaksiyalarda, fikir verin burada, məhsulların əmələ gəlmə istiliklərinin cəmindən reagentlərin əmələ gəlmə istiliklərinin cəmini çıxırsınız. Yanma reaksiyalarında isə reagentlərin yanma istilikləri cəmindən tərsinə. Fikir verin, burada reagent buradadır, rənglərlə göstərmişəm. Burada məhsullar burada yerləşir. Reagentlərin əmələ gəlmə istiliklərinin cəmindən məhsulların əmələ gəlmə istiliklərinin cəmini çıxırsınız. Və bu da sizə yenə də nəyi verir? Reaksiyanın istilik effektini verir. Yenə deyirəm, soruşsanız ki, bəs bunları biz hardan tapırıq? Yəni, yanma istiliklərini, əmələ gəlmə istiliklərinin qiymətini hardan tapırıq? Çox rahat, bunun üçün xüsusi ədəbiyyat var, cədvəl var və həmin cədvəldə onların hər birinin qiyməti verilir. Bu cədvəlləri də tapmaq problem deyil. Onları da istər internetdən, istərsə də müəllimlərinizdən də tapa bilərsiniz. İni gəlin danışaq əmələ gəlmə istiliyindən. Əmələ gəlmə istiliyi nədir? Tərifə əsasən 1 mol mürəkkəb maddənin bəzi maddələrdən əmələ gəlməsi zamanı ayrılan və udulan istiliyin miqdarını əmələ gəlmə istiliyi deyilir. Fikir verirsinizsə, mürəkkəb maddə deyir, bəzi maddələrdən əmələ gəlməlidir. Gəlin indi bura baxaq. Burada belə bir reaksiya olsa, fikir verirsinizmi? Bu reaksiyanın entalpiya dəyişməsi 116 kilokalori olsa, colla deyil, kalori ilə verilib. Bu zaman bizim gördüyümüz odur ki, oksigen əmələ gəlmə istiliyi sıfırdır. Çox maraqlıdır. Niyə oksigen əmələ gəlmə istiliyi sıfır olsun? Çünki burada deyir ki, 1 mol mürəkkəb maddənin, mən də bunu qeyd etdim az öncə, mürəkkəb maddə üçün hesablanır əmələ gəlmə istiliyi. Bəsit maddələrin hansı birini götürürsünüz, götürün, onlar üçün əmələ gəlmə istiliyinin qiyməti sıfırdır. Çünki onu biz belə qəbul eləmişik. Onları sıfır qəbul edirik ki, onların iştirakı ilə gedən reaksiyalarda enerji dəyişmələrini müəyyən eləyək və ona əsasən mürəkkəb maddələrinin əmələ gəlmə istiliyini tapa bilək. Başqa bir təniyə üzərində mürəkkəb maddələri daha yəni baxa bilərik. Bura fikir verirsiniz. Mən indi burada bir neçə maddə üçün əmələ gəlmə istiliyini tapmağa çalışıram. Fikir verin, karbon qazının əmələ gəlmə istiliyi elə 212-dir. Sadəcə mənfi yox, müsbətdir. Niyə? Çünki bu Q-dür, bu delta H-dir. Yada saxlayın, əgər delta H mənfidirsə, Q-nin qiyməti müsbətdir. Həmişə belədir. Əgər delta H müsbətdirsə, Q-nin qiyməti mənfidir. Bu, pozulmaz bir qaydadır. İndi fikir verin, əmələ gəlmə istiliyi karbon qazı üçün niyə müsbət 212 oldu? Yəni, istiliyi effektinə niyə bərabər oldu? Çünki karbon qazının burada baxın, qarşısında əmsal yoxdur. Görə bilirsinizmi? Əmsal olmadığı üçün əmələ gəlmə istiliyi reaksiyanın istiliyi effektinə bərabər oldu. Amma gəlin suya baxaq. Baxın suya. Suyun qarşısında əmsal varmı? Var. Neçədə əmsalı? 2-dir. Deməli, bu əmələ gəlmə istiliyini tapmaq üçün reaksiyanın istiliyi effekti 2-yə bölünəcək. Niyə? Çünki bu istiliyi effekti 2 molekul suyun əmələ gəlməsi zamanı sərf olunan mı deyək, ayrılan mı deyək, enerjinin miqdardır. Və onu siz 2-yə bölməlisiniz ki, bu zaman bir molekul suya düşən əmələ gəlmə istiliyinin qiymətini hesablaya biləsiniz. Növbəti bizdə yanma istiliyi və yanacağın istiliyi törətmə qabiliyyəti var. Çox zaman qarışdırırsınız deyə ikisini bir yerdə vermək istədim.
Yanma istiliği nedir? Fikir verin. 1 mol maddenin yanması zamanı ayrılan istiliğin miktarına yanma istiliği deyilir. Bakın burada kömür yanır, yani karbon. 1 moldu özde, emsalı 1 olduğu için öz bilirsiniz ki bu 1 moldu. 1 mol kömür yanır ve ayrılan enerjinin miktarı 393.5 kJ. Aydındı. Şimdi fikir verirsiniz. Burada demeli bu 393.5 ile karbonun yanma istiliğiydi. Ama yanacağın istilik türetme kabiliyeti ise tamam başka bir şeydi. Yanacağın istilik türetme kabiliyeti mola göre yok, kilograma göre hesablanır. Onu göre de kıymeti hemşe çok çok büyük olur. Eyni menşeden olan yanacaklar istilik türetme kabiliyetine göre birbirinden farklılanabilirler. Bak bunu böyle izah edeyim. Bakın kömürün muhtelif növleri hamısı karbon tərkibli değil mi? Həmin maddeler için həmin belə deyək də yanacaqlar üçün yanma istiliyinin qiyməti karbonda yenə də 393.5-dir. Bu dəyişmir. Amma kömürün tərkibindəki qarışıqlar dəyişdiyi üçün siz 1 kilogram kömür yandırdığınız zaman müxtəlif miqdarda enerji ala bilirsiniz. Səhv eləmirəmsə antrasit adında bir kömür növü var. Orada karbonun miqdarı ən yüksək olduğu üçün onun istilik törətmə qabiliyyəti pikdədir. Yəni ən yüksək oradadır. Digər kömür növlərində isə bu qiymət daha aşağı olur. Qısası, istilik törətmə qabiliyyəti kilograma görə hesablanır və qiyməti adətən daha böyük olur. İstilik, yanma istiliyi isə mola görə hesablanır və kilojollarla qiyməti olur və nisbətən yəni aşağı olur qiyməti. Next dedik, burada karbonun yanma istiliyi, baxın mən burada qeyd eləmişdim, 393.5 geldi burada. Gördüğünüz kimi karbon yanır ve onun yanma istediğin kıymette 393.5'di. Növbəti olarak bizim burada yangın üç bucağımız var. Yeterince vacibdir ama biz bunu orta məktəbdə yine deyirəm çok bakmırıq bunun üzerine. Nedir yangın üç bucağı? Yangın üç bucağı yanma için tələb olunan 3 şərtə işarə edir. Yanma prosesinin baş verməsi için 3 amil birlikte iştirak etməlidir. Yəni istilik, oksigen olmalıdır və yanacaq olmalıdır. Siz yangını söndürmək istəyirsinizsə, bu üç bucağın tərəflərindən birini ortadan qaldırmalısınız. Nə demək istəyirəm? Ya sistemi oksigenlə təcrid edirsiniz, ya sistemi soyudursunuz, istiliyini azaldırsınız, ya da sistemdəki yanacağı sistemdən çıxardırsınız. Müxtəlif söndürmə metodları bunların birinə əsaslanır. Məsələn, siz evdə qazı bağlayaraq söndürəndə yanacağı kəsirsiniz, ya da ki, nəsə alışırsa, üstünə su tökəndə, su tökəndə həm oksigen təmasını kəsirsiniz, oksigen görə bilmir, yanmır. Həm də ki onu soyudursunuz. Çünki su buxarlanır və sistemdən enerji ayırır. Və bu da yangın üç bucağının mahiyyəti idi. Next dediyimiz zaman bizdə burada reaksiya zamanı entalpiya dəyişməsi var. Bu da vacib bir şeydir. Az öncə biz bunu enerji üzərində göstərdik. İndi burada xətlərlə göstərilib. Biraz daha fərqlidir. Qısa şəkildə baxaq buna. Bu reaksiya necə bir reaksiyadır? Fikir verirsinizsə eksotermik reaksiyadır. Niyə? Çünki siz ilkin haldan, baxın bu halından, bir tane bura xət çəkək, son hala, yəni bura düşdüyünüz zaman, yəni belə bir düşüş yaşadığınız zaman siz burada enerji kazanırsınız. Sizin kazancınız nədir? Plus Q'dür. Fikir verirsinizmi? Sistem itirir, siz kazanırsınız. Bu sistemdir. Sistem itirir, sizin sistemin itirdiği enerji kime gelir? Mühitte. Yani mühitte kim var? Biz. Həmin enerjini biz kazanırıq. İndi bura fikir verək. Burada tam tersi nədir? Endotermik reaksiyalarda isə sistem kazanır. Necə kazanır? Sistem belə kazanır ki... Haradan mənim başqam? Burada. Sistem belə kazanır ki, burada fikir verirsinizsə, bu ilkin halı olsun reaksiyanın, bu da olsun reaksiyanın son halı. İlkin halından son halına çıxdığı zaman sistem, bax bura fikir verirsiniz, burada enerji ne inir? Sistem kazanır. Bəs biz ne inirik? Biz itiririk. Bəli, düzdür. Biz itirdiyimiz için bizim burada olan kazancımız mənfi olur. Yəni 2 olur. O da olur. Minus Q. Yəni qısası sistem kazanırsa siz itirirsiniz. Siz kazanırsınızsa sistem itirir. Və bunu delta H ile Q'nin əlaqəsində fikir verin. Mən Q'ya mənfi yazdım. Sistem özü delta H ile yazıb. Müsbət yazıb. Yer ki, yəni sən itirdin. Mən neyin edeyim? Qazandım. İndi fikir verin bura bir də. Mən bura Q'ya müsbət yazmışam. Yəni mən qazanmışam. Sistem delta H'ını nə yazıb? Mənfi yazıb. Yəni sistem neyin edib? İtirib. Qısa şəkildə sistem itirirsə siz qazanırsınız. Siz itirirsinizsə sistem qazanır. Ona görə də Q ilə delta H'ın qiymətləri həmişə bir-birinin
tersine olur. Yani biri eksine olur. Yani biri müsbet olan da o birisi menfi olur. Böyle. Çok mesele dediniz. Şimdi burada bir mesele de yerleştirmişim. Termokimyavi terliği üzerinde yasalamaya ait bir misaldı. Burada fikir verin. Mesele iki hardan götürmüşüm. Çok sevdiğim bir kitaptan. Müelliflerine buradan salam gönderirim. Hakikaten çok güzel kitap yazıplar. Demeli burada gördüğünüz gibi bir mesele var. Kükürdün yandırılması zamanı 16 gram kükürt dioksidi alınmıştır ve 74 kilojoul istiri ayrılmıştır. Kükürt dioksidin emele gelme istiliğini hesaplamamızı istiyor. Helli zamanı, hellinden önce gelin verilenlere bakaq. Fikir verin, kükürt dioksidin miqdarı verilib 16 gram. MSO2 16 gram. Reaksiyonun Q1 enerjisi için 74 kilojoul enerji verilib. Fikir verirsiniz mi? 74 kilojoul buradaydı, indi buradadır. Emele gelme istiliği tapılacak. MRSO2, yani SO2'nin molekul kütlesi de 64 gram bölünsün mol. Bunu özümüz tapabilirik. Bunu öğrenmişiz sizden artık. Yine hälline bakaq. Kükürdün yanması reaksiyasının tənliyini tertib edirik. Ön tənlik tertib etdik. Kükür istegel oksigen alınır. SO2 virus Q. Super. Kükür dioksidin karşısında duran əmsalla diqqət yetirib aşağıdakı tənasibi quraq. Ne tənasibi qurduq? Dedik ki, baxın, bura fikir verin. Deyir ki, 16 gram kükürt. Mən də buraya yazdım nə? 16 gram kükürt. Yanan zaman 74 kilojoul enerji istilik. 74 kilojoul istilik alınır. Kükürdün qarşısında əmsal yoxdur deyə burada 1 vur 64, yəni 64 olur. 1 mol kükürt olduğu üçün 1 mol kükürt neçə qramdır? 64 gram. Deyirəm 64 gram kükürt yandığı zaman nə qədər alaram? X alaram. Buradan da başlayır. O Q yazıb, mən X yazıram. Bir fərqi yoxdur. 16'ya 74 isə 64'ə Q'dür deyirəm. Və buradan Q'nin miqdarını hesablayıram. 296 kilojoul eləyir. Deməli, Q əmələ gəlmə. Neyin əmələ gəlməsidir bu? Fikir verin. Baxın, burada xəttiyə altını. Kükürt dioksidin əmələ gəlməsidir. Kükürt dioksidin əmələ gəlməsidir. Deməli, neymiş? 296 kilojoul bölünsün moluymuş. Buna fikir verməyinizi istəyirəm. Baxın, kilojoul bölünsün mol. Yəni, 1 mol kilojoul bölünmüş mol nə deməkdir? 1 mol kükürt dioksid almaq üçün sizin sərf eləyəcəyiniz enerji 296 kilojouldur. Bunu da buradan tapmış olduq. Bir sual vermək istəyirəm. Əgər burada kükürt dioksid olmasaydı, başqa bir maddə olsaydı, qarşısında 2 əmsalı olsaydı, belə deyək, sizin aldığınız 296 həmin SO2-nin əmələ gəlmə istiliyi ola bilərdimi? Bunu bəli və ya xeyir şəkilində aşağı rəy bölməsində qeyd edin. Biz bu haqda müzakirə aparaq sizinlə. Suallarınızı da təbii ki necə çatdıracağınızı artıq bilirsiniz. Birinci dəfə deyil ki video çəkirik. Videonu izlədikdən sonra quiz. Quiz çox vacibdir. Yenə deyirəm, digərlərini eləməsəz də olar. Yəni, o artıq ürək işidir. Amma quiz vacibdir. Quiz eləyin ki biz bilək ki sizdə vəziyyət necədir, irəliləyiş mi var, yoxsa geriyə mi gedirik? Next dedik, növbəti video çarxımız gələndə görüşərik. Sizinlə bu bizim sosial media hesablarının QR kodlardır. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.